Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Yeni növ koronavirusa yoluxan müğənni Səyyad Əlizadənin vəziyyətində müsbət dəyişiklik yoxdur. Bir yaz bildirir ki, bu barədə APAya müğənninin qohumu Razim Qarayev məlumat verib. O bildirib ki, süni tənəffüs aparatına qoşulan müğənninin vəziyyəti ağırdır, hələ ki Səyyad bəyin səhhətində heç bir müsbət dəyişiklik yoxdur. Vəziyyəti ağır olaraq qalır. Həkimlər əllərindən gələni edir qeyd edək ki, koronavirusa yoluxan Səyyad Əlizadə bir neçə gün öncə Mərkəzi Gömrük Hospitalına yerləşdirilib. Allah şəfa versin, amin.